Azərbaycan Xalq Cümhuriyyətinin banilərinə olan görkəmli siyasi xadim Məhəmməd Əmin Rəsulzadənin anadan olmasının 135-ci il dönümü ilə bağlı tədbir keçirilib. Bildirilib ki, Məhəmməd Əmin hələ gənc yaşlarında siyasi fəaliyyətə başlayıb. 19 yaşındaykən Azərbaycan Gənclər İnqilabçılar Dərnəyini yaradıb. 1918-ci il mayın 27-sində Gürcüstanda Zaqafqaziya Seyminin müsəlman üzvlərini toplayıb Azərbaycan Milli Şurasını yaradıb. Elə həmin il mayın 28-sində Məhəmməd Əmin Rəsulzadənin sədri olduğu Azərbaycan Milli Şurası Azərbaycan istiqlalını elan edib. Həmin gün Azərbaycan Xalq Cümhuriyyətinin ilk hökuməti təşkil edildi. Azərbaycan Xalq Cümhuriyyətinin var olduğu 1918-20-ci illərdə Məhəmməd Əmin Rəsulzadə dövlətin güclənməsi yönündə fəaliyyət göstərib. Çünki Məhəmməd Əmin Rəsulzadə Azərbaycanın son 1000 illik tarixinin yetirdiyi bəlkə də ən parlaq şəxsiyyətlərdən biridir. Bu siyasi həyatdan əvvəl ilk dəfə mən Füzat jurnalını araşdıranda gördüm, orada 1906-cı ildə şeiri çap olunub. Cavan vaxtında şeir yazıb, dram əsərləri var 6-cı, 7-ci ildə, dram əsərləri var, publisist ilə məşğul olub, sonra ədəbiyyatşünaslıqla məşğul olub, qəzetlər, jurnallar, saysız, hesabsız yazılar və s. Bunların hamısı haqqında danışmaq son dərəcə çətindir. Tədbir iştirakçılarının diqqətini da çatdırılıb ki, 1920-ci ilin aprelində Bolşeviklər Azərbaycanı istila edəndən sonra Məhəmməd Əmin təqib və həbslərə məruz qalıb. Daha sonra Moskvaya aparılıb və bir müddət burada nəzarət altında yaşayıb. 1922-ci ildə Finlandiyaya, oradan isə Türkiyəyə keçib. Ömrünün sonuna kimi, yəni 1955-ci ilin martın 5-nə qədər müxtəlif xarici ölkələrdə yaşamağa məcbur olub və Azərbaycan uğrunda mübarizəni son nəfəsinə kimi davam etdirib.